Sihalçası da keçirilən Örək Mədalovunda görüşdə Azərbaycan güləşçisi Aslanbek Alborov qalib gəldi. The winner of the bronze medal match on mat C is Aslanbek Alborov representing Azerbaijan. Halçasında keçirilən Örək Mədalovunda görüşdə İran İnsan Respublikası təmsilçisi Amir Qoysin Məhəmmədi qalib gəldi. The winner of the bronze medal match on mat B is Amir Qoysin Məhəmmədi representing the Islamic Republic of Iran. Bir halçasında